Herkese salam, kanalıma xoş gəlmisiniz. Xəbər verdiyimiz kimi meyxanaçı müğənni Samirə və Vəfa Şərifova arasında yenidən qalmaqal baş verib. Buna səbəbi isə Vəfa Şərifova və Afət Fərmanqızı arasında yaranan qalmaqal olub. Bloger Sülüdə sosial media hesabında Vəfa Şərifovanı müdafiə edib. Sözü gedən foto və videoları sizlərə təqdim edirəm. Necəsiniz dostlar? Meyxanaçı müğənni Samirə Yusif qızı Palatka mövzusunda Vəfa Şərifovaya irad bildirib və bu irad qalmaqala səbəb olub. Gündəmi zəbt edib, mən də elə öz izləyicilərimlə qısaca öz fikirlərimi bölüşmək istəyirəm. Dəyərli və çox hörmət bəslədiyim Samirə xanım. Bir çox hallarda fikirlərinizi bəyənirəm, amma son bu fikirlərinizdə ədalət görmürəm. İnsan nə qədər doğru danışsa da, əgər orada ədalət yoxdursa, nəyə yarar o düz söz? Qarşı tərəf oturub ad çəkməsə də vicdan, anan qəbirdə itlə yatır deyəndə bir kollega olaraq həmkarınıza eyni şəkildə irad bildirdinizmi ki, biz incəsənət adamlarıyıq, biz belə canlı yayımlarda belə cümlələr qura bilmərik dedinizmi? Yox. Kiminsə ölüsünü söyəndə, kiminsə dirisini söyəndə bu bizə toxunmur. Amma palatka mı toxunur? Elə də deyirsiniz ki, nə olub palatkalara? Vallahi zamanında nə olubsa elə palatkalarda olub. Mən anlayıram, palatka bizim adət ənənəmizdir. Keçmişdə gözəl toylarımız olub, amma hər şeydə elə gözəl də olmayıb. Nə olub palatkaya? Əzizim Samirə xanım, siz məndən yaxşı bilirsiniz nələr olub palatkada. Yəni olanda elə palatkada da olur, hər yerdə olur. Elə o palatkalarda nə manıslar gördük, qarmon çalanlar, sinsizator çalanlar, ifaçı ilə fingilləşmələr, müğənninin də əri gəlib görüb ürəyi partlamalar, bunları biz görmüşük. Bakı balaca şəhərdir, Bakının kəndləri çox bir-birinə tez-tez məlumatı ötürən kəndlərdir. Ona görə də belə də çox belə qaldırmayın da nə olub palatkalara. Məni yandıran bilirsiniz nədir Samirə xanım, siz özünüz bilirsiniz nə olub palatkalara, amma çıxıb belə irad bildirirsiniz. Əgər bir məsələdə susursunuzsa, digər məsələdə fikir bildirirsinizsə, burada bir ədalət ola bilməz. Ona görə də nə qədər düz danışırsan danış, bir mövzuda ədalət yoxdursa, o düzün də orada heç bir əhəmiyyəti olmur.